Aysun hakkında gezen söz söhbətlere hansı itirafıyla son koyacak? Birazdan İnce Seher'de. Son günler Metanet İskenderli'nin ailesi hakkında gezen söz söhbete İnce Seher'in canlı efirinde nökte koyulacak. Studiyada baş verenler herkesi şoka salacak. Birazdan İnce Seher'de. Hansı məclisdə Zeynep Həsəninin sözü həmkarıyla çəp geldi. Birazdan. Örmədən gəlsə də hətta gəlişindən çəkmədəm ön canımı bir yan əzizim. Sən baxışınla, gülüşünlə, yerişinlə Məcnun yetdim, dəli divan əyəsizim. Məhal eyliyim, dəli sevdamız onlar. İstəmərəm ki, səni peşman eləsinlər. Sən məni istəməni, səsləməni axtar. Oy danışanlar nə deyirlərsə desinlər. Leylim, ömür boyu yanımda qal mənimdə. Getmə, bir açca qəlbimin səsini dinlər. Ölkən, açansa boş məhd olarım səninlə bir. Şansa hoşbaxt olalım seninle Nə bilim vallahi. Ha. Mənə bununla gəlib, bununla gəl. Mənə belə gəl. Səhər səhər mənə bax bununla gəl. Nə gözəl mahnı idi bu. Hə, siz inanın ki bu niyə oxumurdunuz bu mahnını? Vallahi nə bilim. Arada necə? Bizdə burada olmayıb. Yox, İncə Səhərdə olmayıb. Yox, burada olmadı. İncə Səhərdə olmayıb. Deməli bu mahnının tarixçəsi necə olubdu? Bəsəm tamaşaçıları salamlayaq. Sonra qayıdaq, ha? Eyb yox, elə hər gün varıq deyəni ona görə elə hər gün bilirlər ki, biz başladıq. Sabahınız xeyir olsun. Hoş gördük hər birinizi. Əslində bu səhər hər kəs yuxudan bir stresli oyandı, bir belə əhval ruhiyyəsi pozularaq oyandı. Çünki bir vahimə, bir qorxu gəldi içimizə. Allah qurusun dünyamızı, ölkəmizi, Azərbaycanımızı xətadan, bəladan, pis insanlardan özümüz çalışaq ki, özümüzü qoruyaq. Amma Allah da Allah fəlakətlərdən, təbii fəlakətlərdən bizi qorusun, bizi belə hallarla sınağa çəkməsin inşallah. Bugün səhər hər kəs zəlzələ xəbəri ilə oyandı. Oyanmayanlar, hiss etməyənlər də oldu. Məsələn, mən yoldaydım, sükan arxasındaydım, heç hiss etməmişəm. Bir də görüm, bacım zəng eləyir ki, haradasan sən zəlzələ oldu? Deyirəm, haçan oldu, necə oldu? Deyir, bu dəqiqə ev silkələnir. Nə bilim, o yığır, bu yığır, hamı yığır. Hündür mərtəbəli binalarda olanlar yığırlar. Hər kəs hiss edib, hər kəs deyəndə də, yəni hər kəsə də şamil olmur, amma etməyənlər də var.
olsun ən əsası odur ki, biz ürəyimizi möhkəm tutaq. Sevgi əsasdır devzi ilə yaşayaq, hər şeyə bütün hallarda hazır olmalıyıq. Və nədənsə mən bunu hər dəfə deyirəm ki, niyə axı bu hadisə baş verəndə yadımıza düşür bu qaydalar? Amma ümumiyyətlə bu qaydaları bilirikmi? Allah qorusun, belə bir hadisə olarsa neyniyərik, necə özümüzü, doğmalarımızı xilas edərik? Bax, bu şərtləri mütləq ki, davamlı olaraq bağça, məktəb, universitetlər, iş yerləri, məkanlar, o hazırlıq, binalardan təxliyə olunma, mütləq bu rejimlər hər dəfə yad edilməlidir ki, bizim heyət Xəzər televiziyasında özəlliklə bu çağırış var. Hər zaman dəhlizlərdə, liftlərin çıxışında, görürsünüz, ekranlarda bütün qaydalar yazılır. Yəni, mümkün deyil ki, sən bir diqqətsiz insan olasan, onu görməyəsən. Ona görə də rəhbərimizə, rəhbərliyimizə çox təşəkkürümü bildirirəm. Bu, doğrudan da özəl bir diqqətdir heyətə, işçilərə, kollektivə. Yəni, insana sevgidir, bu önəmlidir. Siz necə hiss elədiniz? Sən bilirəm, hiss eləmə. Yox, mən hiss eləmə. Arzuxan da hiss eləmə. Ay, dadaş, xəbərim var. Musiqiçilərdən. Əli, nətər? Bir dənə Əli hiss eləyəsən. Haradaydın, Əli? Necə hiss elədin? Mikrofonu ver, görüm onu. Bir də deyir, ayıldım ki, lüstur üstümə. Sabahı xeyr olsun. Sabahın xeyr. Mən kimi yatan adam bu zəlzələn, yəni listur bir də şişqaq. Bəlkə yatan adamsan. Yox, yatıram, amma ki, belə bir tıqıltıya oyanan adam. Hə, o titrənişi oyanır. Mənim sağ olsun, Arzuxan hər gün ayıldan adamdır. Amma ki, bugünlə mən Arzuxana özüm zəng eləmişəm, deyir, zəlzələ o deyil, zəlzələ sən zəng ki, mənə zəng eləmişəm bu günləri. Ümumiyyətlə, mən bir şey hiss eləmişəm. Belə dilli, danışan, dilli dilavər cahiddir qrupda. Dadaş, ni rıba, ni məsa, rusların bir sözü var. Nə ətdir, nə balıqdır, sakitcə işin görür. Amma Arzuxan nə qədər sakit görünsə də, qrupun idarə edici tərəf edir. Hər kəsi idarə edir. O qədər titizdir, o qədər məsuliyyətlidir ki, Arzu, doğrudan, sənə Allah səbir versin, cansalığı versin. Mən Arzuxan demirəm, Arzu deyirəm, deyəmərdən, ay qardaş, gələk, gər, görün, bura biz dərtləşək, hamıdan tez gəlir. Mən hazırlanan müddətdə görürəm ki, gözləyir uşaqları bir-bir, kim gəldi, kim çıxdı, zəng gəlir, axtarır, sən çıxmısan, sən yoldasan, yox, pəncərəni aç, bir siqnal ver, görürəm. Sağ olsun qardaşlar, mənə dözürlər, deyə, səbirlər. Çəkinirlər, ha, səndən bu arada, bu gözəldir. Yox, səbirlər, yox, bilirlər elə biraz söhbət eləyirik özümüz aramızda. Deyirəm ki, görün neçə illərdir, uzun bir müddətdir ki, siz bərabərsiniz. Doğrudan da bu birlik, bu bərabərlik belə hər kəsə qismət olmur. Mən düşünürəm ki, insanların bir-birinə olan bağı və dürüstlüyü bu yerə gətirib çıxarır. Artıq neçə ildir? 13 ilə yaxındır dediniz. 13 ildir. Maşallah, maşallah. Qoy taxtaya döyüm, uşaqlarımıza gözləyək. Maşallah. Və bugün biz nə yiyəcəyik? Nə yiyəcəyik? Sabahların sultanı baxır oradan, mənə bir alqışlayaq onu. Mama, xoş gördük səni, sabahın xeyir olsun. Sən necəsən? Zəlzələ xəbərində mama da biraz stresə düşüb. O da yolda olub, sürücülərimiz onu işə gətirirlər və bilməyib. Ondan sonra ana da, analar bir başqa olaraq, bütün uşaqlarına zəng edir. Kim haradadır, kim necədir? Ona görə Allah bütün dünyamızı qorusun, hər kəsi qorusun. Heç bir ana balasından niqaran qalmasın inşallah. Buyur, salamda. Sabahınız xeyir olsun. Bütün tamaşaçıları da salamlayıram. Allah qorusun hamını. Süfrələriniz ruzulu, bərəkətli olsun. Canlarımız da sağlam olsun. Bugün biz fikirləşdik ki, yeni dördüncü gündür şirniyyat günümüzdür. Bir gün gül bir pirojna eləmək istəyirik. Eklər pirojnası. Eklər eləyəcəyik. Mənim çox sevdiyim şirniyyatlardandır. Bu eklər pirojnası dəmlənmiş xəmirdən hazırlanır. Dəmlənmiş xəmirdəki hamınız bilirsiniz də onu bu ocağın üzərində qaynadaraq da pişiririk. Yəni, ona görə bizə lazımdır 5-6 yumurta. Qızlar belə bilir, vannıçqada, su vannası edib, çərsin eləyəcək. Elə eləməyəcəyik. Ancaq bəli, burada, keçin üzərində. Bu başqadır. Deməli, 5-6, əgər kiçikdirsə, 6 yumurta, böyükcə 5 yumurta götürürük. 100 qram yağ götürürük, 1 stakan pesok götürürük, un götürürük, 1 stakanda su götürürük. Burada qatlaşdırılmış süd var, kakao var, bir də yenə yağ, onu ayrıca krem eləyəcəyik, vanildəki olduğu kimi işlədəcəyik.
Ama bunu ne edirik? Bir stakan suyu əlavə edirik bura qazanın içine 100 gram yağı. Biz onu burada əridirik. Əridəndən sonra bir stakan unu yavaş yavaş bu suyun içine tökə-tökə karıştırırıq. Ama el edirik ki o yumurlanmasın. Düyün olmasın. Bəli, düyün olmasın. Tam həll olandan sonra suyla, yani bir de şey, maye kimi olur, yani manlı kaşa kimi olur. Onda bir iki burun kaynadıp koyuruq qırağa. Qırağa koyandan sonra onu bir iki dəqiqə karıştırırıq taxta çubuqla ve sonra bir yumurta soyumur, çok soyumur, bir iki dəqiqə. Sonra bir bu yumurtaları sındırıp ora vurup çalırıq, vurup çalırıq. Ondan sonra görürük ki bir xəmir alındı. Hemen xəmiri də sobada 180 dərəcədə qızdırılmış dislərimizə qaşıqla götürüb qoyuruq. 30 dəqiqəyə qədər bişiririk. Ondan sonra ama duxovkanın ağzını açmaq olmaz. Bişir, qırağa yığırıq. Gül qabları var, gül çıxarmaq üçün də. Ondan da istifadə eləyir də xanımlar ki, gözəl görünüş olsun belə, gül formasında. Bəli, onu biz eğer helə deləsək, o çok nazik olur, qabı axıntılı olur. Ama pişəndə necə qabıq kimi olur da, elə bir qazmaqdır. Sonra biz onu qırağdan kəsirik, tez soyuyandı, içərisinə krem koyuruq. Kremi də ki, çalanda görəcəksiniz. Bitti, bu kadar. Üstüne bəli, qənd pudrası, kim də istəsə. Şokolad hazırlayıb. Zövqə görə artık bəziyə bilərsiniz. Və dəvət etmək istəyirəm qonağımı. Gələcək. Yenə də özünə məxsus, yenə də sadə, yenə də sevimli, yenə də şirin, yenə də öz ifalarıyla. Biz uzun müddətdə onun yolunu gözləyirik. Dedik, gəl çıxıq, gəl ay Zeynəb Həsəni, xoş gəlmişsən. Belə gəl. Sen ardasan, ben ardayım.
Tarık sen gel. Buradadır. Xəzər televiziyası. Gözləyirəm. Biraz tezdə gəldim. Çox yatandır? Yox, mən çox yatanam. İlk dəfədir bu saatda gözləyirəm. Gün ortadan sonra. Onda deməli 100% baxır. Hə, baxır. Aynən, gözəl. Ay, deyirəm doğrudan da qadınlar sevəndə bir başqa olurlar. Çox gözəl bir söz var bu psixologların araşdırması. Deyir ki, qadın sevənə qədər dünyanın ən güclü psixologudur. Sevən gündən dünyanın ən zır dəlisidir. Yox, bax, onu mən deyim. Alqışlayın da qadını. Onu mən deyim. Mən yox, qadını alqış. Məndə o ikinci variantdır. Hə. Elə sevəndə də sevməyəndə də elə ikinci vəriyyəm. Onda bazı, sən ipə sapa yatmayanlardan. Onda sənin üçün qalb Allah. Adam sevəndə bəzən elə görsən, elə bir yerdə susur ki... Məcbur olursan və udursan, pisi yaxşını qəbullanmaz. Əşi deyirsən, sən düşsən yaxşı. Haa, nə gözəl. Deməli, Zeynəb ipə yatımlı xanımdır. Belə bir sözümüz var da. Deyir ki, bu yaman ərköyündür, ipə sapa yatmır. Deməli, Zeynəb sevəndə hər şeyi keçir. İpə sapa da yatıram, valla, nə deyirsən. Desə geyinmə geyinmirsən, desə getmə getmirsən. Bugün toya olmaz. Yox, işimə yox, işimə qarışmırsın. O puldur, onu olmaz. Daha deyirəm, işimə yox, qarışmırsın. Yox, işimə qarışmır. Amma geyim, hə, biraz... Var axı, bəylər, təzə-təzə o bir söz var, özümə yer eləyim, görsəni inirəm. Təzə-təzə yaxşı olur, sonra hə, əli alandan sonra deyir, o olmaz, bu olmaz, səhnə olmaz, toy olmaz, filan kəsindən oxumaq olmaz. Varmı bu qısqancılıqlar? Yox, heç vaxtda olmayacaq, mən biləni. Çünki o, əgər o qadağaları qoysa, mənim həyatımda yəqin ki, özü olmayacaq. Bu da var. Deməli, işinə sevgin ona sevgindən böyükdür. Əlbəttə ki, işimi sevməsəm də bu mənim işimdir. Mən bundan çörək qazanıram. Təbii ki, ailəmi dolandırıram. Bundan ailəmi dolandırıram və mən bundan öz həyatımı, şükür Allah, indi müəyyən şeylər var, onları aşıram. Yəni bu, mən nə qədər məsəl üçün... Kimləsə deməliyəm ki, mənə pul ver, filan eləyim, mənə pul ver, filan eləyim, olmaz axı. Amma mən düşünürəm ki, bu qadağaları, bax, bəylərimiz də var da burada, indi gələnlər də olacaq. Amma pis-pis baxırlar. Onlar da fikirləri bildirsən. Yox, hamısı da ailəlidir də. Onu qadağanı qoyan bəy, o qarşılığı da ödəməlidir də onda. Nə qədər? Necə, nə qədər? Nə qədər qadağa qoyur o qədər? Biz bir yerə qədər olur axı, sonra yenə təkrar o qoyduğu qadağalara təzdən bir də sıfırdan başlamalı olacaqsın. Onu düz deyirsən də. Ona görə ya qadın güclü olmalıdır, özünü, sözünü keçirməlidir ki, işimə dəymə, sənətimə dəymə. Sənin də köməyin olsun, mənim də işim olsun, nə olar? Bilmirəm, dayan, Cahidin fikir var, görək Cahid nədir? Xanım ümumiyyətlə, işləməlidir bu heç. Xanım nə qədər evdə olsa, o qədər problem olar, bəli, niyə problem? Çünki artıq bezir də, eyni şey, eyni şey. Yəni, xanım işə gedəndə biraz başı qarşı, dəyişiklik olsun, günü gözəlir. Dəyişiklik olur. Bir də bir şey var ki, xanım kişidən çox pul qazanmamalıdır. Bu mənim fikrimdir. Onda söz qadının olur onda, biraz üstünlük olur. Razısız mı mənlə? Bəli, mən razıyam. Bir şey də var. Qazanmamalıdır deyəndə, indi bunun işlədiyi yerdə maaş çox sənə edirsən, deyirsən, get sən aşağı qışlar. Yox, ümumiyyətlə, işi bacarmalıdır ki, xanımdan... Yuxarıda olsun, pul var. Bir şey də var, Müsarə xanım, Zeynəb. Bir arzımdır. Nə qədər xanım qazanı qazansın, kişinin əli onsun da olmalıdır. Gözəl. Mütləq. Başladım. O fikri başladım. Bizim səhv edən cavabı olmadı. Ha, mən sizə deyim, bütün xanımların düşündüyü cavabı oldu. Əslində, bu belə də olmalıdır. İslam qayda qanunlarına görə, bu yaxınlarda bilirsiniz, bir çox belə trend olmuşdu bu video. İlahiyyatçı çox da gözəl, o qədər gözəl danışır, o qədər gözəl anladır ki, həyatı, sevməyi, qadını, kişinin rolunu, kişinin gücünü. Şərt o deyil ki, sən qadınsan deyə, burada feminizmi təbliğ etmirik, qadınsan deyə hər şey etməlisən, bəzi qadınlar var, mən kişi ilə birəm. Xeyr, qadının öz hüquqları var, bu mütləqdir, qorunmalıdır. Bəyin də öz hüquqları, öz tərəfi, öz deyəcəyi söz var. Və gözəl bir kəlam dedi, yəni hədisdən danışdı və xanımların qazancından danışdı. Dedi, qadının qazancı qadının qazancıdır. Onda heç bir kəsin haqqı yoxdur. Amma kişinin qazancı həm qadının qazancıdır, ayrıca olaraq həm ailənin qazancıdır. Onda bugünkü sualımız bu olsun. Mən istəyirəm ki, tamaşaçılarımız da qatılsın bu müzakirəmizə. Bizimki bizə nə yoxşadır? Elə bil, mən ucuzsam da sən mənə...
hediyemi verirsen utsam da hediyemi verirsen. Necə yani? Elbette ki biz kadınız. Belə də olmalıdır. Yeni bilin. Gəlin, biz belə bir sualla Instagram'da Fidan yaz artık. Mənim əzizim buradadır Fidaşqam. Ve yaz görək bizim tamaşaçılarımız cevap versin. İncə Səhər Xəzər səhifəsi hal-hazırda. Ekran burada altında görürsünüz. Ve bu tərəfdə. Qadın kişidən, yox necə dedik? Qadın kişidən çox pul qazanmalıdır mı? Yoxsa yox. Yoxsa yox. Cahidin sözünü bayaq. Qadın kişidən çox qazanmalıdır, yoxsa yox. Bax bunu beləcənə də yazırsan ora. Oldu mu? Başın güllər üstə. Getdik. Zeynəb xoş gəldin. Otur. Çox sağ ol. O sözü kim dedi əsas pul olsun? Mən dedim, sən deyərsən. Bir evə gəldi, sonra qırğın düşür axı. O deyir, mən çox işləyirəm, sən az işləyirsən. Və yaxud da deyir, anan gülə niyə filan şey yapardın? Deyir, özüm qazanmışam, özüm bilərəm. Nələr var, nələr. Neysə, biz davam edin. Yaxşısı budur, qonaq çağırım. Bu sözümüzə, bu mövzumuza növbəti qonağımızın da fikrini alacağım. Ona görə də istəyirəm ki, sevilən ifalarıyla hər birimizin sevimlisi, arandan turanla səsi gələn Əli Pormehri gəlsin bizə, xoş gəlir. Ay nazlı baxan, ay nazlı baxan, ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, qalbın evladın elə öldürmə, qorxum budur ki batasan qan, ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, qalbın evladın elə öldürmə, qorxum budur ki batasan qan. Ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, qalbın evladın elə öldürmə, qorxum budur ki batasan qan. Ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, qalbın evladın elə öldürmə, qorxum budur ki batasan qan. Ben kurban olum seni yaradana, kardan melesem bile nefes oldum, ben kurban olum seni yaradana. Ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, kalbin evladın elə öldürme, qorxum budur ki batasan qan. Ay nazlı baxan, teli vur yan, baxma baxışın od vurur can, kalbin evladın batasan qana. Sangane, ay nazlı baxan, teli vur yana,
bakma bakışın od vurur canı. Halkın evladın ele öldürme, korkun budur ki batasan gane. Hoş geldiniz Zerif Bey. Sağ olun, sağ olun. Necəsiniz? Salamlayıram sizi, həmkarlarınızı, ekran karşısında əyləşən milyonlar izləyici var bilirəm. Hər tərəfdən, hər ölkədən bizə baxanlar var, onları da ürəkdən salamlayıram. Ay, çox təşəkkür edirik. Çox minnətdarıq. Səhər-səhər gözəl enerji verdiniz bizə. Zeynəb deyir, səhər-səhər bu nə idi? Nə yaşadım? Ayıldın ha amma. Hər yuxum gəlirdi. Deməli, qonaq otağına girmişəm, hazırlanmışam. Hazırlanandan sonra bir də baxıram qonaq otağına ki, görüm qonaqlar necədir, vəziyyət, kim var, kim yox. Gördüm Zeynəb başın qoyub belə, yox da yaxda. Gəldim, dedim, ay xanım, xoş gəlmişsə. Hə, mələ ayıldım. Məbəz yatım qurban. Yaxşıdır indi. İndi ayıldım da, yəni yaxşı. Xoşala xanım, sizə bir dənə maraqlı söz deyim. Bir, mənim bir mahnım var, belə gizlin göz tikib Zeynəb ona, onu oxusun. İndi bax, indi onu oxumuna xoşu gəl, deyəm, bəlkə bunu oxuyasa, belə edir, o da olar. Artıq buna da istəyir. Yox, yox, bu kişi variantında, yəni üçün... Tel var, şahane var falan. Hə, qadına deyiləcək sözlər. Hə, hə, deyiləcək sözlər. Olmaz. O, xoşuna gələn mahnı bugün var? Yox, baş. Olmasın da, yox. Olmasın da, bravo. Bugün olmasın. Niyə? Ki, mən hazırlayım, yarım sən verilişində özüm oxuyayım. Hani, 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 sonra görürəm ki, başka verilişlərdə. Yox, o, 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 Biri də vardı o gün burada. Mən dedim, o da dedi ki, hə, belədilər, helədilər. Deyim də vəfa, burada danışırıq ki, ay bala, biz nə etməyəm, biz bu boyda şərait yaradırıq, hər şey eləyirik, sizi dinləyirik. Yo, mən açıqam, hər şey rahat danışa bilərəm. Burada danışmır, gedir başqa qonşu kanalda, hamısı dostlarımız, iyi olsun. Amma burada yersin deyil, belə çıqqana bir damca atır. Sonra görürsə, axşam vəfa yazıb, dağıdıb, nə olub, ay bala? Hə, mən artıq dəyişmişəm. Burada qaynaqlanan söhbət burada bitməlidir, burada hər şey gəlməlidir. Mən açım söhbəti, əziyyət çəkim, dilim, boğazım, ürəyim, nəfəsim, hamısı gedir burada canım. Xeyr ola, gedəsən o loxmanı kimsə yeyə. Hə, yadıma düşmədi, yadına çıxmış deyə, sizin aranız yox idi. Hə, ürəyindən xəbər verdi Zeynəbin. Hı, onlar elədir də. Kimin xəbər aran? Əli, nədir ürəyin qəşş elədi, ay əli. Ay, mən istəyirəm ki, növbəti qonağımızı dəvət etmədən öncə sizə bir məlumat verim. Çünki hər kəs narahatdır yaşanan hadisədən dolayı. Yaşlı nəsli nümayəndələri, körpəsi məktəbə gedən analar, çox məktəblərdə dərsi saxlayıb uşaqları evə göndəriblər. Yəni, içimizdə bir qorxu var. Özəlliklə də qardaş ölkə Türkiyədə yaşanan zəlzələ olayından sonra, bu hadisədən sonra hər kəsdə bir zəlzələ fobiyası yox idisa da var artıq. Çünki belə deyək də, bizdə çox olan hal deyil, şükürlər ki, olan hal deyil, şükürlər ki, Azərbaycanımızda milyonda bir az-az baş verir belə hadisələr və bəzən də baş verəndə hətta seismoloji mərkəzdən belə məlumat verəndə deyirik ki, heç hiss etmədik. Çünki Xəzər dənizi var, bizim ən böyük qorucumuz da elə dənizimizdir. Bugünkü zəlzələ də seismoloqların dediyinə görə 5.6 bal gücündə baş verib. Saniyələri uzun çəkdiyi üçün biraz insanlara çox göründü və hər kəs belə deyək də narahat oldu, hayki oldu, binaların önünə çıxan insanlar, özəlliklə də çəkib Instagramda paylaşan insanlar, düşünün, xəstə insanlar var, ürəyi zəif insanlar var, yaşlı nəsli nümayəndələri var. Nə qədər belə biraz bunu şişirtmiş formada biz təbliğ etsək, bir o qədər də insanlara ağır bir abuhava vermiş oluruq. Amma yenə də ehtiyatımızı əldən qoymayaq. Bunun üçün də insanların ürəyinə bir rahatlıq gətirmək üçün, eyni zamanda da bir hazırlıq olsun deyə biz Aysel-imizi, bizim dəyərli müxbirimiz Aysel Xıdırovanı alqışlayaq. Bu aralar Aysel çox gözəl işlər təqdim edir. Mütləq ki, mən bütün işçilərimizin əziyyətini dəyərləndirirəm, hər zaman belə olub. Üzdə məni görə bilərsiniz, amma arxamda peşəkar və çox böyük bir komanda var. Uşaqlar, hər birinizə təşəkkür edirəm. AMEA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli ilə görüş olacaq, canlı bağlantımız olacaq. Aynur, artıq hazırıq mı bağlantı?
hazır deyilik, birazdan olacaq. Qurban müəllimdən ən son məlumatları alacaq, ehtiyatlı olmalıyıq mı, ümumiyyətlə hazırlıqlı olmalıyıq mı, belə hal baş verə bilər mi yenə? Bax, bunların hər birini tam ətraflı, canlı-canlı peşəkardan incə səhərdə eşidəcəksiniz. Odur ki, gözünüz qulağınız bizdə olsun, eyni zamanda məlumat almış olarsınız. Deməli, ara tapan kimi. Nasıl kaldı mı? Burada her şey rahat. Bu neydi böyle? Başımın eşkı. Bizde öyle şey yoktu. Efir tez olun, kaçın, oturun. Sen mi rahat, sen elə bir konak gelmişsin. Biz çaydan zaten içimde kadın. Deməli, biz çayı çaşqalarımızda, özel servizimizde təqdim edirik. Zeynep gəlib mətbəxə ardımca. Ay, bir şey qurban olmuşum, şəstək yanına. Sen həmşə belə danışsın, bu həmşə belə. Belə eləyə sözün keçirir də. Bu həm yaxşıdır. Pişim-pişimle de böyle. Ay, mənim bunu da içebilirim. Biz hazırlıyoruz. İndi senin için kristal stakan getirecek bazım. Keç otur. Adamın gereği adamı olan. Bence de. Teşekkür ederek biz tamaşaçılarımıza bizimle berabersiz Xəzərdə ince səhərə bakırsınız. Zövqünüz güzel, gözünüz güzel, ruhunuz güzel, əhval ruhunuz güzel olsun diye. Ona göre biz istəyirik ki, pozitiv abuhavamızı durdurmayaq. İndi gələn qonağımız, o da əli dolu gəlib, yeni işi ilə gəlib, ekskluzivləri ilə gəlib və bizim ona nə kimi sürpriz görüntülərimiz var, siz anonslardan bilirsiniz. Amma onun xəbəri yoxdur. Odur ki, mən sizdən xahiş edirəm. Sakit olursunuz, siz tamaşaçılara deyirəm, səsinizi çıxarmayın. Gəlsin, ifasını təqdim etsin. Aysun gəlir bizə, Aysun İsmailova, xoş gəldi. Yanıma yaş düşəndə, qara gündə, çətində, dostlar atıb gedəndə, o yanımda olsun. Damarımda, qanımda, hər saat, hər anımda, qədəsin alım yanımda, o yanımda olsun, ah yanımda olsun. Sevenleri odlara salsın, toy olsun olsun, yanımda olsun. Ne olur olsun, yanımda olsun. Yanağıma yaş düşende, kara günde, çetinde, dostlar atıp gedende, o yanımda olsun. Damarımda, kanımda, her saat her anımda, kadesin alım yanımda, o yanımda olsun. Ah yanımda olsun. Sabahınız hayır olsun. İndi
sen mənə de görün bunun mahnı xatirinə yazıblar oxumusan yoxsa olur mu? Ne olur? yanında olur mu? Ha, yanımdadır şükür. Bütün herkesin sevdikleri, dostları, ailesi her zaman tek yanımızda olsun. Amin, amin. Allah hiç inşallah. Zaman hiç kime öyle ağır itki yaşatmasın. Amin. Ben de çok... her şeyi yaxşı şükür. Çok şükür. Tut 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 maşallah. Biraz böyle yandık kındık veren kim oldu ya? Hiç öyle gelmir ki. Biraz öyle bil. Orada. Yok. Ama ne bir yoktu. Göze getirirsen bak özün özün sonra göze getirirsen. Yok eşi göz deyenin gözü çıksın. Seyredi gözü. Sol gözü seyredi. Zeynep'in gözü çıktı. Eşi ona doğru gelir. Sabahınız xeyir olsun. Bizi izleyen herkesi salamlayıram. Bura gələndə nənəm zəng edibdi ki, ay bala salamatçılıqdır. Xəbərim yoxdur sizdən. Adilə xanımı salamlayıram, öpürəm, bağırma basıram. Deyirəm nənə hər şey yaxşıdır. Mənim üçün çox əzizdir. Gedirəm, nə olub böyle? Ay bala bəzərzəli oldu, dəli oldum dedim görüm. Bu arada bilirəm ki, herkes yəqin ki panik keçirdi. İnşallah ki salamatçılıq olar. Hələ ki xəbərim yoxdur, amma inşallah hər şey yaxşı olar. Əsas adamdan xəbərim var əminəm ki. Bəli, bəli. Baxma. Əsas o da. Əli bəy də deyir ki, əsas o da. Deməli bir söz var. Buyur, əyləş. Aysun, mən nəyi vurğulamaq istəyirəm? Deyir, mən hər zaman bunu dostlar arasında belə bir yığılanda, ad günü, doğum günü olanda, özəl günü olanda deyirəm, deyir ki, insan həyatı üç mərhələdən ibarətdir. Uşaqlıq, gənclik ta qocalığa qədər. Yəni, sən özünü heç vaxt yaşlı demək istəmirsən, qocalmış demək istəmirsən və uşaqlıq dönəmi də bax, elə Aysun kimi görsün, bax, elə tullanır, düşür, hələ bu dönəmə qədər gedir. Yəni, bəlli bir üç mərhələdən ibarətdir. Deməli, uşaqlıq dövründə deyir, biz anaya ehtiyacımız olur, qayğıya, diqqətə ehtiyacımız olur, böyüməliyik, nazımızı çəkən olmalıdır, yıxılırıq, büdrüyürük, dururuq, anam hey, anam hey deyirik, gözümüz ana axtarır. İkinci mərhələ gənclik mərhələsidir. Artıq həyata atılırsan, sevirsən, sevilirsən. Kim nə desə, Əli bəy, ağlına girmir. Deyirlər, pisti deyirsən, yoxu, ondan yaxşısı yoxdur. Hə, bax, siz indi o dönəmdəsiz ki, yarım hey, yarım hey deyirsən. Üçüncü mərhələdə yaşlı dövrü yaşayırsan, canın ağrıyır. Oturursan, durursan, oran ağrıyır, buran ağrıyır. Canım hey, canım hey deyirsən. Arzu edirəm ki, siz elə həmişə ikincini yaşayasınız. Amin, inşallah. Boşa çıxmasın inşallah. Daha gözəl olsun. Qısa reklam fasiləsindən sonra biz yenə də sizinləyik. Mən elə həmişə deyirəm, tamaşaçılarım hey, tamaşaçılarım hey. Aysun haqqında gəzən söz-söhbətlərə hansı etirafı ilə son qoyacaq? Birazdan İncə Səhərdə. Son günlər Mətanət İskəndərlinin ailəsi haqqında gəzən söz-söhbətə İncə Səhərin canlı efirində nöqtə qoyulacaq. Studiyada baş verənlər hər kəsi şoka salacaq. Birazdan İncə Səhərdə. Hansı məclisdə Zeynəb Həsəninin sözü həmkarı ilə çəp gəldi? Birazdan. Xəzər, nə gözəldir incə səhər, nə gözəldir bizim Xəzər, nə gözəldir incə səhər. Bəh, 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 burada özüm üçün mixəkli çayımdan içirəm. Sağ olay, Maho, qəşək çay dəmləmişsən. Halaldır mənim qızlarıma. Hə, sizin də var, xoşuma gəldi, yaxşısınız. Bizi də göyə oxumağa çağırdılar. İki nəfər bir-birini qırır. Buranın dostunu ağzından ölür, ona görə. Qırın bir-birinizi. Deməli, bir də onu gördüm ki, reklam fasiləsində Əli bəy mat-məhətəl qalıb. Bunlar neynirlər, nə qayırlar? Hicaz səbətini darmadağın eləyiblər yəni. Biri sosiska tapıb aparıb pişirməyə, biri də kalbasadan nə pişirirsin? Ən yüngülü budur. Hə. Ən çətin, ən çətin budur. Mən zülüm çəkirəm bayaqdan, ağzını açıram. Deyə bir dəqiq başa. Ağzını açıram, bağlayıram. Deməli, Aysun kalbasalardan qızarır. Üstündə mamanın resepti var. Görək indi xalabala nə hukka verəcəklər. Mən tamatla eləmək istəyirdim. Xala dedi ki, içinə yumurta qataq. Bir də holland pendiri rəndələdiniz. Mənə çox maraqlıdır. Görüm o necə dadlı olacaq. Deməli, Aycan.
Ha, mən verməyəsən onun yaşı. Bunu xala ilə kim bilir? Gəmidə oturub gəmçi ilə dalaşmaq buna deyirlər ha. Deməli, sən bizi bura oxumağa çağırmışdın, yemək bişirməyəcəm. Mən demədim ki, bir də gördüm səbətimi sökmüsünüz. Vallahi öz qarnımıza görə eləmişik, söz söhbət yaratmaq. Acından ölürdü sadəcə. Deməli, mənim yeməyimin içində ədviyyatlar var, su. Su, duz çox belə xırda zövqə görə əlavə etdim. Sonra yenə su. Aha. İçində bir də su, bir də duz var maşallah. İndi birazdan sonra inşallah bir saatdir qoymuşam. Deməli, açma. Deməli, sobanın arxasında tez-tez açıb bağlayıram. Sobanın arxasında dalaşırlar. Aysun deyir ki, "A suyun qırağında durmusan, keşiyin çəkirsə su daşacaq. Mən burada iş görürəm. Keş. Nə bilim, ay qaynanalar, qaynatalar, görün də bax qızlarımız belə əlli ayaqlıdılar, maşallah. Amma mən qəşəng dolma fikirəm. İndi nə demək istəyirsən? Gəncə oldu, hə, söz açar eşitdirəm. Yəni ki, bu deyil, bacarırım da. Yəni. Vay, vay, vay. Sən mama, sənə bir sürprizim var. Zeynəb göşək xaş bişirir. Kartof qaynadıram. Maşallah. Bax, sən mama ya. Zeynəb ancaq qaynatmağı bilir. Xaşdan sonra kartof qaynatmağın əla yeri var idi, ya, biləsən. Bizim indi icazə verin, eklerimizdən danışaq. Sobada çox gözəl eklerlərimiz var. Belə çəhrayı narıncı rəngə çalır, çünki gözəldir. Mən eklerin xəmirini belə boş-boş yeməyi sevirəm. Yəni ki, mənim kimi sevənlər var. İçinə krem qoymadan sevirəm. Bir də onun içinə özüm əlavə cem qoyanda çox xoşlayıram. O qədər ləzzətli olur ki, krem yeməyənlər, pəhri saxlayan xanımlar, bəylər evdə hazırlanın, içinə cem qoya bilərsiniz. Və yaxud da paştet hazırlayırsınız evdə. Bax, paşteti belə servis edə bilərsiniz. Salatları belə ekleri kesip, belə içinə yığıb, belə servis edə bilərsiniz. Çox gözəl görün, həm də dadlı olur. Buyur, nə edəcəyik indi? Kremimiz hazırdadır. Bəli, hazırdır. İndi gözləyirik. Hazırdır. Kakaonu niyə hazırlamışız? Bu kakaonu, bax, bunları bir yerdə pişib qutarandan sonra. Hə, üzərinə glazur pişirəcəyik. Bəli, bəli. Şikolat üzərinə bəzək üçün pişirəcəyik. Deməli, belə. Hə, orada didişmənizi qutarıq, qeyvatınızı qutarıq. Mamma, bunun altını səs öldürmüşdür. Sönür. Yandırdım aşkım. Ay xanım, 9 deyil. Bu onda bu Elif qəsdir. O eləyə bilər. Mən hatta bu ora dəymək üçün. Vicdan haqqı mənə edəm, heç yerə vurmamışam. Biz də sizinki nə oxşuyur, bir evdə iki bir bazı olur, ha? Ona oxşuyur. Bax, elə. Döndüm mənə, su tözləyik. Mama, hal-hazırda. Ha, qaynadı, gözünü saydım. Qaynadı, saçıqa, maşallah. Harbi əkbəxə çağıram. Gözüm ardı, məncə matfasıqa qaynadı. Qaynasın. Bu da qızarır, şükür Allah, Allah şükür. Bak gördün, xoduna bak kızım. Mən söndürüm buradan. Sönmüşdür. Mən söndürərəm kızım, bu qaynasın. Mən səslənmək istəyirəm bizim sponsorumuza, hiç az zəhmət olmasın, sabah səbətimizi doldurun. Yenə boşaltdılar səbətimi. Və mən istəyirəm ki, mamaya bir sürpriz qonağımı təqdim edim. Əslində mənim özüm üçün də sürpriz oldu. Deməli, bizim... Balaca bir tamaşaçımız var, balaca fanatımız. Mənə qızlar dedilər ki, Müsarə xanım, uzun müddətdir bizə yazır ki, mən verilişə gəlmək istəyirəm, mən Müsarə xanımı, Lütfiyə xanımı, Lütfiyə nənəni görmək istəyirəm. Bizim uşaqlar da deyiblər ki, baş üstə buyursun, gəlsin, gözümüz üstə yeri var. Bizim qapımız hər zaman bizi sevən tamaşaçılarımıza, istedadlı, bacarıqlı tamaşaçılarımıza açıqdır. Bunu hər dəfə deyirəm, dönə-dönə vurğuluyuram. Tək ki siz gözəl işlərinizi təqdim etmək istəyin, tək ki siz bizim vasitəmizlə, bizim dəstəyimizlə bir balaca da olsa tanınmaq istəyin, biz sizin yanınızdayıq. Balaca bir görüntü var, o görüntüyə baxaq, görək. Bizim haqqımızda nələr danışıb, nəyiniyib, ondan sonra o balaca gözəli, çox-çox şirin bal qızımızı görəcəksiniz. Salam Müsailə xanım və Lütfiyə nənə. Necəsiniz? Mən sizin verilişinizi çox sevirəm. Sizinlə canlı-canlı görüşmək istəyirəm. Boş zamanlarda mən sizin verilişinizə baxıram. Çox sağ olun. Alqışlayaq balaca damlamızı. Hələ yox. Damlanı hələ dəvət etmək istəmirəm. Bir balaca intizarda qalsın damlada. Damlanı çox sevən, evində baxan hal-hazırda ayrı üzvləri də şirin şəkər bir qızım gələcək bura. Zeynəb, sənin ifanı istəyirəm. Mən baxaram sənin səsqalarına. Sən narar. Yox, sən üzü yeyəsən onu. Yox, bax, mən səsqalarına. Gözümün
yarası. Çok güzel. Minnettarım. Keçin yeməklərinizi hazırlayın. Qarın davası eləyirlər. Ay Əli, görürsünüz məndən. Nə rahat verilişdir burada. Acan yemək bişirir. Nə bilir, çay istəyir, çay süzür. Kim istəyir, oxuyur. Kim istəyir, yeyir, içir. Görürsünüz, biz elə rahatlıq, relaks yaratmışıq sizin üçün. Çox təşəkkür edirik. Balaca damlanı qarşılayaq. Mama, çox istəyirəm ki, sən də burada olasan. Gözəl qızımız gəlir, bizə tamaşaçımız qonaq gəlir. Çox sağ ol, anam, çox sağ ol. Allahdan. Ne güzel baladı. Allah saxlasın. Damla gəl görün bura. Adı gözəl, özü gözəl, çox balsam. Saçları da gözəl. Çox gözəl, maşallah, maşallah sənə. Gözləməsin qızımıza. Hoş gəldin. Çox sağ olun. Bir danış görüm, salamla. Hamıya salam. Heyecanlısın. Hə, çox heyecanlıyam. Narahat olma. İdmançılar eləyir, idmandan qabaq belə. Bax, bir dənə sən belə eləyirsən, yaxşı olur hər şey, hə? Qoy eləyim. Qoy eləyim, deyir. Buyur, gözəlim, xoş gəldin, nə yaxşı gəldin. Mən çox sevimləyim ki, sizin verilişinizə çox çıxdım. Çox istəyirdin çıxmaq. Hə, çox istəyirdim çıxmaq. Bizə nə vaxtdan baxırsan?
Sizə 7 yaşımda dolanda sizə baxırdım mən. Oy, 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 ürəyim getdi axı mənim. Başqa kanallar dolanda da baxırdım mən. Hə, indi bura gəldim, sonra dedim ki, bura gedib mən də gedim o bir kanala, hə? Ya mən bura çıxmaq istəyirdim. Bu verişə gəlmək istəyirdim. Hə, çıxdım, çox sevimləm indi. Çox sevinirsən indi. Damla, neçə yaşın var indi? Mənim indi 10 yaşım var. Maşallah, 10 yaşım var. Sənin o mimikalarını yiyərəm mən. Bu baxışın gözün var, ha. Belə qaşı qaldıra-qaldıra danışmağın var, ha. Ən çox bizim bax, verilişimizə baxanda nəyi xoş duyursan? Yemək tərəfini xoş duyursan, qonaq tərəfini xoş duyursan? Mən hər şeyi çox istəyirəm, amma ən çox sevdiyim var burada. Məsələn, yemək pişirəndə, oynayanda, günləri dalışanda çox xoşum gəlir. Çox xoşun gəlir. Neçənci sinifdə oxusan, gözəlim? 5-ci sinifə keçdim. Oy, hay Allah, mən bunu yiyəcəm. Hə, dərslərini necə oxuyursan? Yaxşı oxuyuram. Hansı məktəbdə oxuyursan? Ərəbicəyi oxuyuram. Oo, möhtəşəm. Baxır sinif yoldaşların, yəni ki, baxmırlar, dərslədirlər, hə? Aynı dərslərə getməmişəm. Ayda. Gedəcəydim, amma veriş tezdən duracaqdı. Salona zədə gedəcəydim. Azəri yerəm mən. Salon yəni önəmlidir də. Salona zada gedəcəydim. Ona görə dərsə getmədim. Amma burdan pis örnək olmayaq da. Dərsə getmək lazımdır. Dərsi çox sevirəm. Məktəbi çox sevirəm. Getmək, durub getmək. Aha. Mikrofona danışaq, unutmuşuq. Həqiqətən. Mən çox sevirəm dərsdə, yəni dərs eləmək, yazmaq, yuzmaq. Çox sevirəm. Həm nətədim, atınca almağı sevirəm də. Ona görə bu gün gedə bilmədim. Əslində istəyərdim getmək. Pusta bu gün tezdən durmalıydım ona görə. Hərdən birdən olar müəllimlərdən üzr istəyirik, bağışlayın bizi. Bizə görə keçin Damlaya, qayb yazmayın. Məsimə xanım, üzrlü sayın, gələ bilmədim bu gün məktəbə. Beşim üçün gələdim. Qulaq az, hansı dərsi ən çox sevirsən? Ən çox? Ən yaxşı oxuduğun dərs. Tarix. Ay, sənə qurban, tarixi bilmək önəmlidir. O zaman Damlaya gürültülü bir alqır. Hər biri uşaq tariximizi gözəl bilməlidir. Hə, sonra ürəyim, nə? Riyaziyyatdan aram yoxdur, ana dilindən. Ana dili yaxşıdır. Rus dilin ana dilindən. Hə, rus dilində təhsil alırsan. Hə, bir dənə də Azərbaycan dilini çox sevirəm. Azərbaycan dilini də sevməlisən. Buna görə də sənə alqış. Amma sən riyaziyyatla aran yoxdursa, onda nənə sənə imtihan eləyə bilməz. Nənə riyaziyyat çox. Mən riyaziyyatı sevirəm, bütün fənləri sevirəm. Prosto ki, riyaziyyatdan tam bələyə nətədir, çox sevirəm. Hə də, tam ürəyincə deyil. Tam o deyil, də? Hə, tam o deyil. Hə, inşallah olar. Mənim işimdə diplomatı, mən diplomatı işləmək istəyirəm. Mənim işimdə, artıq iş qurub özlə, mənim işimdə diplomatı olmaq istəyirəm. Aha. Mən olmaq istəyirəm, amma diplomatlıq riyaziyyat olacaq. Orada riyaziyyat var, hə? Görü, nəyəcəyik bəs? Öyrənməyə çalışacaq, riyaziyyatı öyrənəcəm, öyrənəcəm. Nə biləyim, Qadir, Aydamla. İnşallah öyrənərsən. İnşallah. Və mən bilirəm ki, sən bunun öhdəsində gələcəksən, bacaracaqsan. Çünki maşallah sənə çox istedadlısan, çox bacarıqlısan, dilləqlısan. Riyaziyyat nədir ki, sən onun öhdəsindən gəlməyəsən? Çox önəmli dərsdir ya bu arada. Çox önəmli dərsdir. Bilmək lazımdır. Söz verirsən? Söz verirəm. Çak, aç səni yiyərəm. Damla, bilirəm ki, sən show business aləmində bir ulduzumuzu da çox sevirsən, sənətkarımızı. Ona da mesaj göndərmək istəyirsən burada. Bəli. Biz buradan da başqa pilləyə adımlayacaq, hə, onun üçün? Bəli. Kim idi, nə idi və sevgini buradan bəyan edirsən ona? Necəsiniz Aygün xanım, mən sizi çox sevirəm, mən sizin fanatınızam. İstərdim ki, sizdə mən canlı-canlı görüşəm və istərdim ki, sizdən bir yerdə parol mahnısını oxuyam. Ay, sənə qurban olum, sən belə gedişlə həyatın bütün parollarını qıracaqsan. Mən düşünürəm ki, Aygün xanım, bizim böyük sənətkarımız, Azərbaycan estradasının xanım olaraq həqiqətən də qurucusu, banisi, kökünü qoyan bir xanım. Hər zaman cavan, hər zaman gözəl, hər zaman şux, hər zaman əhval ruhu yəli. Valla, hər yaşda ağzımız açıq baxırıq Aygün xanıma. Xanım, bu insan, bu qadın, bu özəl varlıqdır. Doğrudan da sənət üçün doğulub. Allah təala ona bir başqa... Bilmirəm, ruh, bir başqa bədən, bir başqa düşüncə verib ki, bu insan sənət üçün hər şey edir və ən gözəlini tamaşaçılarına təqdim edir ki, uşaqlı, böyüklü, hər yaş kateqoriyası Aygün xanımı sevir. Deyirlər, o yaşa dolduqca sənətkar artıq
o dövrün uşaqları üçün, yeni yetmələri üçün qalır. Yox. Mən bununla razılaşmıram. Sənətkar odur ki, elə hər dövrdə, hər yaş kateqoriyasında olan insanların sevgisini qazansın. Damla, düşünürəm ki, sən Aygün xanımın da bax, mesajı göndərdin. Aygün xanımdan da dəvət alacaqsan. İnşallah biz onu çatdıracağıq, sənə dəvət eləyəcək. Onu ən çox hansı mahnısını xoşlayırsan? Ən çox Paro mahnısını sevirəm, Çalkala mahnısını sevirəm. Çalkalanı sevirsən? Bəli. Sonra Ağlasın sevirəm ən çox. Aləmdən baxışım dəlilir, anlamıram ki, nərkətlər səbəbini yaxı bəl eləyir. Nə əlaqə mənimlə, hər kimlə düşür gözlər aləmdən. Baxışım yen onu dəlilir, anlamıram ki, nərkətlər səbəbini yaxı bəl eləyir. Nə əlaqə, nə dərdinlə, hər kimlə qəlbimi, qəlbimlə. Ver görüm, ritmi verim. Ritmi verim, qalq görüm, qalq görüm. Hə, bu mikrofonumuzu al, tez, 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 tez. Keç, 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 mərkəzə keç. Hə, rəqslə bir yerdə. Gözlər, ora bax, ora. Tamaşaçılar səni görsün. Alışır gözlər aləmdən, baxışım yanını dəlilir. Anlamıram ki, nərkətlər səbəbini niyə axı bəli eləyir. Nə əlaqə mənimlə, hər kimlə, dərdinlə, qəlbimə, qəlbimi, təmkimlə, hər kimlə. Amma nərqət yox, yenə dormi fasol. Əsas odur ki, biz bunu elədik. Burada əyləşsən, incə səhərə baxırsınız və anonslarımızı izlədiniz. Bugün nələr olacaq, bugün nələrdən xəbərdar olacaqsınız. Çox dəyərli xanım sənətkarımız, Respublikanın əməkdar artisti Mətən xanım İskəndərlinin oğlu Kərim haqqında danışılan, ailəsi haqqında danışılan söz-söhbəti açıqlama vermək istədi və bizi seçdi, ilk və son açıqlamasını etdi. Ailəsində baş verənlər, ailəsi haqqında gəzən söz-söhbətlər, bu barədə maraqlı olan tamaşaçılar, doğrunu, düzü, Kərimin də öz fikrini bilmək istəyənlər, yəni təbii ki, fikir iki tərəflidir, amma Kərimin fikrini bilmək istəyənlər, gözünüz, qulağınız bizdə olsun, çünki açıqlamanı verir və nələr danışıb nələr, bax, bunu birazdan daha ətraflı biləcəksiniz. Aysundan nuş olsun, elə bilsən gözümdən qaçdı, oradan gəlib o stəkanları aparıb belə çay süzməyin falan. Yavaşdan şirin çaysız yaxşı dadmıraq. Hə, yaxşıdır, əla. Ən əsası odur, yediniz, qarnınız toxdur, indi də açıqlamalarınızı, indi də açıqlamalarınızı verin mənə. Gülü götür, otur orada rahat-rahat. Yox, o mənim gəlib. Deyirəm, nə hardadır mənim o bəxt? Elə məndə də o bəxt, nə bilim valla. Hə, Əli bəy, mən istəyirəm söhbətmə sizinlə davam edim. Eşitdiyim qədəri ilə çox möhtəşəm bir işlərlə başlamışsınız. Yenidən yaradcılığa bir nəfəs gəlir və özəlliklə də bu mahnılarınız və dünyanı səsi ilə, avazı ilə heyran edən və son illərdə mən çox üzüldüm onun sənətdən getməsinə. Doğrudur, yaşlanmışdı artıq, yəni belə deyək də, səhnə taqəti, səhnə gücü qalmamışdı. Amma o qadının, o adın, o imzanın bir baxışı, bir səhnəyə çıxanda o anşılaq alqışı belə yetərdi tamaşaçısına. Ququşdan söhbət gedir. Həqiqətən də dünyanı böyük səsi ilə, cazibəsi ilə vəsf eləyən bir xanım olub musiqi aləmində Ququş. Amma buna baxmayaraq, Əli bəy, eşitmişəm ki, onun repertuarından ən hit mahnıları, ən sevilən və büdcəsi çox bahalı olan mahnıları Əli bəy alıb. Təbrik eləyirik sizi. Sağ olun. Mən, baxın, deyə bilərəm ki, İran musiqisində əfsanəvi bəstəkarımız var, Həsən Şəmayzadadadır. Bu insan indi 80-ə yaxın yaşı var və mən də birinci muğamla başladım mən, muğamı tanıyıram mən. Bir neçə il sonra keçəndə pop stilinə mənim örnək olaraq səsdə Ququş xanımın səsi həmişə mənə bir nümunə kimi, simbol kimi dinləyirdim, çox da təsir alırdım. Hətta oxuyanda deyirlər Ququşun kişi var yandı. Mən çox zulümlə eləyə bildim, onun adından çıxam. Hələ də səsini... Çox dinlədiyinizə görə olamayın. Hə, tamiz oturmuşdu məndə. Yəni, oxuyanda dildilər Ququşun kişi var yandı. Hə,
çox çətinliklə mən çıxdım. İstərdim hə müstəqil bir müğənni kimi olum. Hər halda amma hələ də sevinərək o boğazlar bəzi xırdalıqlar var o, onun melodilərini oxuyanda. Mən bu gözəl insanla əlaqə saxladım dostların tərəfindən. Bir çətin idi nümarasını tapmaq WhatsApp vasitəsilə. Amerikada yaşayır Şamayzadə və mən onunla danışdım. Dedi səsivi göndər birinci baxım. Mənim bir dənə mahnım var, adı bir nəfər vardı. Burada səsləndirəcəm indi birazdan. Ona atdım və şükür Allaha, indi ürəyim də çırpınırdı, bu nə deyəcək falan. Qoca kişi də, yox deyəcək, nətər olacaq falan. Atdı, ondan sonra dedi ki, bəyəndim. Dedim ki, icazə buyurursunuz ki, mən Ququş xanımın bir neçə repertuarın sözlərin çevirim Azərbaycan türkçəsində oxuyayım. Dedi, əgər başqa dildə eyb eləməz, amma o orijinal dilində heç kim Ququş olmaz. Amma siz Azərbaycan dilində oxuyun. Problem yoxdur və mən onları yazmışam inşallah yaxın zamanda. Birin, çox gözəldir. İnşallah. İlk dinləyicilərdən biri oldum. İnşallah. Sadəcə inşallah. Belə canlı-canlı Əli bəy mənim üçün biraz oxudu şeirləri, təbii ki, özü yazır. Bət. Nə qədər gözəl sözlər var, hədsiz dərəcədə. Sağ yəni, möhtəşəm işlər gəlir, bundan arxayın ola bilər. İnşallah, bəli, bəli. Bəli. Başqa müğənnilərlə işbirliyiniz nə yerdədir? Bilirəm ki, çox inciksiz və belə bir müsahibə vermişsiniz ki, Azərbaycan şov biznesi hədsiz dərəcədə paxıldır. Sağlam ola, ay aysın. Təbiidir, bu rəqabət də var, paxıllıq da var. Təbiidir, insanda bütün duyğular olur da təbiidir. Məndə yeniliklərdə mən üçüncü duetimi Şəbnəm Tozlu xanımla hazırlamışıq. Yaxın zamanda klip olacaq və Afət Fərman qızı ilə gözəl bir duet oxumuşuq. Dünən YouTube-da yerləşdi, şükür Allah, qəşək də alınıb, o da çox gözəl mahnıdır. Ondan başqa da şəxsi mahnılarım var. Ki inşallah bir-bir oxuyacağım. Şimdi ayda bir mahnı. Müğənnilərə mahnı satmaq, mahnı istəyənlərə mahnı hazırlamaq belə var mı? Mən mahnı satmıram. Mahnı əşya deyil, mahnı nə bilim konfet deyil falan deyil adam satar. Mən ümumiyyətlə yaxşı mahnılarımı ya hədiyə edirəm, ya ki necə deyim, tutalım, satmaq bir təhər olur da adam balasını necə sata bilər? Bildiniz nə deyir? Sizin bir, məsələn, gözəl bir qızınız var. İstəyirsiniz o xoşbəxt olsun, gəlin çözsün, geçsin, yaşasın. Mən də mahnıya o baxışdan baxıram. Amma başqa həmkarlarınız, məsələn, Afşin, Afşin. Məsələn, Afşin də çox gözəl mahnılar bəstəlir və bəli, o qonorar qarşılığında. Bəli, ki, belə. Yo, məndə konkret bir şey yoxdur. Yox, məndə konkret bir şey yoxdur. Tutalım, Zeynəb xanım mənim bir repertuarımla xoşu gəlibdir. Oxunmuş ya oxunmamış bu mahnı. Mən onu bir qərara gəlir. Birinci o mənəvi məsələsi mən üçün önəmlidir. Sonra maddiyat, baxıram şəraitə falan. İndi o öz aramızda nəsə maddi bir dat da ola bilər. Hə, müəyyən bir qonorar, yəni hədiyə bəli, olur. Bəli, amma konkret bir şey yox. Şərt qoymursunuz ki, bu mahnı konkret, 5 min, 6 minə satıram, belə yox. Yox, yox, hədiyə də ola bilər, 5 minə də ola bilər. Lap belə milyona da olmaya da bilər. Hə. Amma mən şöhrəti, bizim şöhrətin fikrini çox sevirəm, müğənni şöhrət. Gözəl bir fikir dedi keçən dəfə, dedi ki, ödənişsiz verəndə də, yəni sən o beynin məhsuludur, bu da sənin işindir, bəli, sən bu üçün əziyyət çəkirsən. Bəli, bəli. Yəni şeir yazmaq asan bir şey deyil, mahnı bəstələmək asan bir şey deyil. Yəni bu doğrudan da sənin ruhundan çıxır, bu sənin beynindən çıxır, bu da sənin əmlakındır, çox önəmlidir. Və sən bunun dəyərini almayanda... O get-gedə adiləşir, hörmətsizləşir. Yo, bu tərəfində razılaşıram. Baxın, o tərəf də gərək onu baxa, görə, düşünə və rəayət eləyə. Bəli. Dəyər verməyi bacaran insan. Bacaran insan. Bu çox bəli, önəmlidir. Bəli, bəli. Biz ifa ala bilirik mi Əli bəydən? Verək, təqdim eləyirik. Əli bəy, buyurun, sizi dinləyirik. Gözəl bir mahnı eşidək. Buyurun. Bir nəfər var, bir nəfər var ki, hər axşam ona xatir gözüm ağlar. Çağız üstə gecələr, mahnı yazanda sözüm ağlar, sözüm ağlar. Bir nəfər var, bir nəfər var, qara saçların xəyalımda daralar. Hər kimin gözünə baxsam gözləri onu sorarlar, onu sorarlar. O bir nəfəri dünyalara vermərəm, o da məni sevsə başqasını sevmərəm. O mənim olsa mən daha ölmərəm. O bir nəfərin gözlərinə heyranam,
yüreğə yatan sözlərinə heyranam. Sevməsə də məni mən ona qurbanam. Sevməsə də məni mən ona qurbanam. Seçir xatirələri gözümə Bir nəfər var Bir nəfər var ki hər axşam Ona xatir gözüm ağlar Çağız üstə gecələr Mahni yazanda sözüm ağlar Sözüm ağlar Bir nəfər Bir nəfər var qara saçların xəyalımda qaralar Hər kimin gözünə baxsam gözləri onu sorarlar Onu sorarlar O bir nəfəri dünyalara vermərəm O da məni sevsə başqasını sevmərəm O benim olsa mən daha ölmərəm Bir nəfərin gözlərinə heyranam Yürəyə yatan sözlərinə heyranam Sevməsə də məni, mən ona qurbanam Sevməsə də məni, mən ona qurbanam Beş dənə şahid var Mən buna bir xəbərdarlıq, iki xəbərdarlıq Siz mədim, mən yenəməliyəm, mən özüm utanıram ki, mən heç vaxt mən polislə falanla mənim işim olmayıb. Amma görürəm ki, insan məcbur olanda nəyəsə əl atır. Xəzər televiziyasında verdiyim bu müsahibə ilk və son olsun. Birazdan incə səhərdə.
Aysun, təşəkkür edirik. Mən təşəkkür edirəm, çox sağ olun. Hə, deməli, Aysunun bu yeni mahnısı, yeni klipi də var artıq. Və deyilən deyəndə ki, özün demirsən. Bir verilişdə demirsən ki, klipdə çəkilən yeni həyatında olan insan. Deməmsən. Amma belə çatdı ki, Aysunun klipində çəkilən oğlan həmin öz elə indi həyatında olan sevdiyi insandır. Yox, onu kim deyibsə o deyil. Hə, amma elə. Yox, yox, yox. Kim deyibsə o deyil, əslində sənin də ətrafından gəldi bizə xəbər. Yox, yox, yox. O deyil. Mən valla. Özünü çəksəydim, elə özünü çəkərdim ki, zətən onun işinlə bağlı o elə şeylərə icazə yoxdur. O çəkilmir elə şey yerlərdə və ehtiyacı da yoxdur onun. Sənin yanında, bəlkə qısqanım sənin yanına başqa oğlan qoymuyor. Yox, mən başqa oğlanla orada nə əllə tutmuram, nə bir şey. Sadəcə bəzi hipnoz səhnələri var. Onlar mənə heç toxunmur, yəni orada. Baxışmağımız belə yoxdur. Hə, yəni dedilər, görüntü tam görünmədiyinə görə, elə o kölgəsi belə oğlan özüdür. Yox, o deyil. Ona görə, olsun. Yəni, bunun da açıqlamasını burada almış olduq ki, ümumiyyətlə, həyatındakı insan deyil orada. Və belə deyək də, keçən dəfə efirlərə gələndə Rəqsanə çox yerdə artıq, hə, istəyirəm, olsun, yaxşı, Aysunu yaxşı bir toy eləyəcəm, istədiyim kimi, arzuladığım kimi. Belə deyək də, birinci dəfədə həyatında bu hadisələr olanda gözəl şeylərdir, olsun hamımızın həyatında arzu olunan tərəfdə bir qız subay xanım üçün niyə də olmasın. Və Rəqsanə iştirak etmədiyinə görə çox cəmatda insanlarda belə fikir formalaşmışdı ki, istəmirdi və xeyir dua verməmişdi. Bu sənin ürəyində heç bir övlad olaraq, bir qız övladı olaraq bir şey qaranlıq qalmışdı ki, hə, anam mən xeyir dua verməndi. Kərs zamanında, qaranlıq qalmışdı, kərs zamanında anama qulaq açardım. Hə, bax sonra deyil, qalırsan dizinə döyədi. Ay, sağ ol, hə, yəni ki, qızlar valideynlərinizin sözünə qulaq açsın. Onlar öngörülü olurlar, qabaqçıdan görürlər. Təbii ki, valideynlərimiz, biz bəlkə də gözümüz qapanır, sevgidən, hisslərə allanırıq, bəlkə də o sevəndə insan göylərdə uçuşur, o cıvıl-cıvıl vaxtların olur, heç kimi bayaq dediyim kimi, yarım hey havasında olursan. Amma kənardan görünənlər və böyüklərin, axsaqqal, ağbirçəklərin, valideynlərin özəlliklə də əlaxsus gördüklərini hər kəs görə bilməz. Amma son zamanlar yaşanan qarşı tərəf keçmiş həyat yoldaşının həyatında dalmaqallar, əslində bildiyim qədər ilə şovbiz Mənə qatmayın o söhbətlərə və keçmiş həyatımla bağlı mənə sual verməyin, xayiş edirəm. Çünki o söhbət bağlanıbdır və mən yeni səhifə açmışam həyatımda. Hər dəqiqə mənim adımdan başqa status olmayan insanların adına mənim yanımda çəkmək istəmirəm artıq. Yox, bu sənin həyatında yaşadığın bir şeydir. Onun həyatımla bağlı mənə də sual vermək. Yox, sadəcə bir şey demək istəyirəm. Onunla bağlı xəbərlər çıxdı və bir neçə gün sonra Aysun sevgilisi ilə maşında görüntüləndi xəbəri çıxdı. Dedilər, acığı elədi. Yox, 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 yox. Ki, onları mən görüntüləməmişəm, sağ olsun mənim prodüsorum Məsi. Toydan çıxırdıq gedəndə ikimiz də maşın sürürdük. Onda çəkilmiş qoraya qoyub. Bax, niyə icazə verdim paylaşsınlar? Mən camaqda bir-bir heç vaxt yığmamışam ki, məni ya paylaşın. Kimsə özünki çəkib də, Məsi çəkib demiş. O paylaşıb storiyada qoyub öz səhifəsində. Təbii ki, sən tanımış adamsan, hamı da bu dəqiqə gözü səndədir. Onun səhifəsindən onu götürüblər. Yəni, bizim heç ağlımıza gəlməzdir. Neyibsə, məsə eləyib, oyunları məsə çıxarır. Hə, yəni, bizim ağlımıza gəlməzdir ki, o istoriyanı ondan götürüb paylaşarlar da. Ki, məndə də elə bir şey yoxdur. Yığam ki, məsə deyəm ki, bunu silin, ya bu, mən mahnı çıxartmışam, bunu paylaşın. Heç vaxt etməmişəm, etmərəm də. Sağ olsunlar, dost deyən insan özü onu eləməlidir. Gözləməli deyil ki, mənə zəng eləsin, desin ki, paylaş da. Misal üçün, Zeynəb mahnı çıxardanda mən ona yazıram ki, göndər paylaşın. Gözləmərəm, o mənə desin. Yaxşı yanaşan insan, paxıllığı, qəlbliyi olmayan insan belə eləməlidir. Mən niyə gözləməliyəm ki, kimsə özünü sındırsın, mənə yazsın ki, bunu paylaşdı. Amma mən onu dost görürəmsə, onu özüm paylaşaram. Onun üçün heç vaxtı heç kimə nə deməmişəm sil, nə deməmişəm paylaş. Hər zaman bir tək dediyim olub ki, xayiş edirəm, mən heç vaxt şəxsi həyatımı danışmağı sevmirəm. Oturum gündəmə, onunla gəlim. Amma nə tərs olur, hamı gətirib həmişə məni ora salırlar da. Yox, nə tərs olar, yox. Bax, bütün verilişlərə getdiniz bu münasibətin yarananda. Yox. Bütün verilişlərdə sənin haqqında danışıldı. Yox, yox, elə olmuyor. Gah zəng elədilər, qoşdular, gah nə bilim dedilər, studiyaya gəlir. Yox, elə olmuyor. Onu başqa bir efirdə bizə demədən, onu bilən insanlar yaymışdı. Və mən məcbur uydum artıq açıqlama verəm. Cəmatı aldada bilməzdim. Məni izləyən tamaşaçılar var, məni sevən var. Mən özümü yalancı durumuna sala bilməzdim deyə. Yox, istəmədiyin halda deyə bilərsən ki, əsla bu mövzuya girməyin. Hə, onu açıqlama ona görə vermişdim məcbur. Amma indi baxıram ki, sizdən getmir ha söhbət. Hansısa efirə çıxıram, hə, başla dönüm. Bu söhbət olana qədər mən efirə çağırmırdınız, adama deyərlər. Mən hər zaman ödənişsiz olmuşam efirlərdə, hər zaman. Mən demək ki, mən müğənni olmamışdan öncə belə, bunu bütün jurnalistlər bilir də, mənlə bağlı bir xəbər paylaşırdılar. Hələ o vaxt Rəqsənənin qızı kimi gedirdim də, müğənni Aysun kimi yox. O baxış reyting vururdu.
Yani ben buraya gelmişim zaten beni seven insan bakacak buna. Yok, biz reyting üzerinden müğayene çağırmıyoruz zaten. Hiç, biz zaten... ser efirleri içerisinde sözünü demiş ve oturmuş. Hamdan da çok reyting veren. Yani şey sevmirəm ben. Sadece. Biz ben eğer, özümden danışıram ki. Biz eğer münasibetimiz varsa, tamaşaçıya da hoşdursa, yeni işi varsa dəvət edirik. Ve hamı bu haqda danışanda orada danışmak bizim de haqqımızdır. Biz de öz müdaxiləmizi edirik, öz fikrimizi bildiririk. Ve başka yerde belki yok, %100. Sizi, hayatınızı, hayatınızda olan problemleri, yaxşılı, pisli tərəfdən, bu tək sizə aid deyil, çox müğənniləri, çox sənət adamlarını daşqalaq eləyirlər və insanların gözünü pis qələmə verirlər. Yeri gələndə alçaldırlar da, sındırırlar da, təqqird eləyirlər, yavaş-yavaş üzünə gülə-gülə. Amma bunu nədir? Əsla və əsla mən heç vaxt etməmişim, çünki özümə hörmət eləyirəm. Çünki mən də sənət adamıyam və mən də gündəmdə olan biriyəm. Bəzi İraq yaxşılarından bəzi aparıcılar var, canlı efir gedir, müğənnini çətin hala salmağa çalışır. Day demir ki, müğənnin də beyni çönsə, açıb sənin haqqında bildiklərini danışacaq. O qara şeyləri də. Sən ondan betər bir abur olaqsan. Ona görə bir müğənniyə sual verin. Bilirsiniz ki, zaten show business elə bir şeydir ki, hamı bilir kim neyinir, kim haradadır, nətərdir. El eləməyin ki, kişili qadınlı, biz də açıq sandığı tökək pambığı. Hə, indi bax, onda sənə əhsən deyərdim ki, elə sən sualları verəndə deyərdin, dayan mən də səndən danışım. Ya, bilsin necə, sadəcə məndən yaşca böyük olur deyə, mən ailəsi var, uşağı var, adam istəmir nəsə danışsın da. Amma onlar da nəzərə alsınlar ki, biz də danışsaq, elə canlı efirə, ki bir də onlar nəyə güvənirlər, bu kəsə də bilirlər axı, istəmədiyi yerləri. Prosto yadınızda salaq ki, bizdə də İnstagram deyə bir şey var. 1,5 milyon izləyicim var İnstagramda. Canlını açsam elə bəs eləyir qadamam. Nə bilim, valla. Kimdən davam var, bacı, ged oyna davamı elə. Hər şeydə, mən düşünürəm ki, indi onu o tərəfin gözəl dedin ki, sosial şəbəkə deyilən bir şey var. İnsan, bax, deyirsiniz eləmiş, bir dəfə birini eləsən. Gələn dəfə, düzümürəm, birində eləyəcəksə, gələn dəfə öbürü deyəcək ki, çıxır belirir. Amma bir şey də var, bəzi efirlərdən, bəzi efirlərə getməkdən, vay, birdən məni çağırmaz deyə müğayənilər də qorxurlar. Onu dedim bayaq, burada gəlirlər, bir şey demirlər, sanki öbüründən qorxurlar, bu, bunları necə hədəliyir bilmirəm, nəsə bunların qarşısına şərt qoyur bilmirəm, gedir orada belə uslu-puslu, belə qəşək-qəşək, hər şeydə danışır, rahat-rahat açıqlama verir. Bilmirəm niyə, səbəb nədir? O kimdirsə, yəqin ki, onun özünə qarşı qorxusu kompleksi var. Ki, mən düşünürəm ki, zaten bugünkü gün sosial media daha baxımlıdır, TikTok falan. Elə mənə o bəs eləyir, mən ehtiyacım yoxdur qadan qalım. Yox, söhbət burada səhvsən, efirin həmişə efir yeri var. Televiziyanın həmişə televiziya hörməti və televiziya səviyyəsi olub. Sosial şəbəkələr televiziyanın... Siz deyirsiniz ki, qorxurlar ki, çağırmaz. Mənim elə bir qorxum yoxdur. Yox, təbii ki, efir olmasa, bax, bir tanımış müğənni var. Dünənləri bir yerdə söhbət düşdü, onun haqqında danışdıq, deməyəcəm kimdir. Çox tanınan, çox sevilən, hamınızdan da çox toylarda olan müğənnidir. Özü qiymət də çox belə yüksək səviyyədə. Dəvəti də gözəldir. Yeri gələndə heç onu da efirdə görməyə ehtiyacı yoxdur ki, yeni mahnılar çıxarıb, mən deyirəm ki, heç nə yoxdur sizə. Var mahnılarım, deyir, YouTube-da. Deyirəm, yoxdur. Çünki hamı məndən soruşur, ətrafım soruşur. 5 dənə tamaşaçı, indi bunlardan da soruşsam, sizdən də soruşsam, ondan da bunlar sənət adamıdır, gündə toylarda olan adamdır. Adi bir bizim deyimdə bir işçimizdən soruşsam, filan kəsin təzə mahnısını bilirsən, bilmir. YouTube-a bu qədər güvənməyin, sosial şəbəkəyə bu qədər güvənməyin. Efir sizi 7-dən 77-yə insanların gözündə həm yüksəyə qaldırır, tanıdır. Yox, təbii ki. Sən sosial şəbəkə ilə tanınmamısan, sən efirlə tanınmısan. Yox, mən bilirsiniz nə demək istəyirəm. İstərsə də yerə vurur. Yəni, efir hörməti bir başqadır. Yox, mən demirəm efir falan nəsə başqa bir şey. Siz deyirsiniz ki, qorxurlar ki, birdən çağırmazlar. Mən o baxımdan deyirəm ki, o tip efirlərə mənim ehtiyacım yoxdur ki, qorxam ki, vay çağırmaz, yaddan çıxaram. Yəni, o elə bir şey yoxdur. Sən də oradasan bütün gün. Ola bilər, amma mənim qorxum yoxdur. Çağırır, gedirəm. Amma qabaqçıdan da sözümü deyirəm. Bax, bir dəfə gedib açıqlama verməsən, gələndə sənə də deyəcək. Onu bizdə eləyirsənsə gəl. Onu bizdə eləyirsənsə gəl. Eləməyəcəm, getməyəcəm. O olmasa mənim toyum olmayacaq. O olmasa mənim toyum olmayacaq. Qızım, efirdə olduğun üçün gedirsən toya. Mən efirə 2 aydan 3 aydan bir çıxıram. Olsun. Bəs dediyim odur ki, onun efirimin olmasa belə, mən yenə də mənəm. 10 milyon Azərbaycan və Azərbaycandan kənarda səni izləmir axı İnstagramda, TikTokda. Onun izləsin 2 milyonu, 3 milyonu. Əksinə, məni izləyən daha çox Rusiya bölgəsidir. Olsun, 10 milyon Azərbaycanda əhali var. Hamı bəyəm İnstagramdadır. Yox, bunun yaşlı nəsli var. Bu zamanım 35 milyon vurursa, demək ki, yaxşıdır da.
Əzizim, 70 milyon, 80 milyon olanlar var, milyardları keçənlər var. Talıbın mahnılar olsun, o bu. Mən, siz deyirsiniz, ha, o efirdə hər şey danışır, o efir belədir, elədir. Dediyim odur ki, mənim o efirə ehtiyacım yoxdur. Əgər məni qalmaqalla çağıracaqsa, mənim ona ehtiyacım yoxdur, getmirəm. Yəni, mənim onu... də deməyim odur ki, bir dəqiqə böyüyəm, səndən imkan ver sözümü deyim. Mənim də deməyim odur ki, yəni, hər biriniz o efirdə olursunuz, elə ilk açıqlamalarınızla gedib orada görünürsünüz. Bax budur. Orada, bu qədər. Tamam, mən heç vaxt ilk açıqlamayla çıxmamışam o efirə. Ondan bir gün qabaq o başqa bir efirdə mənim haqqımda danışılıbdı. Səhərsi gün mən bu efirdə idim deyə və həmən kanalda olmuşdu deyə məcburiyyətdən mən orada açıqlama vermişdim. Yox, biz indi heç kimi müzakirə eləmirik efirlərimizi və həmkarlarımızı. Bəlkə də bilmirik hansımız ola bilər, nəyi danışırıq, hansı söhbəti danışırıq. Ola bilər. Hə, amma mən istəyirəm ki, hal-hazırda anonsları gedən Mətanət xanımın oğlu Kərimin açıqlamalarını izləyək. Biz bilirsiniz ki, bu mövzulara ümumiyyətlə də özümüz açmadığımız mövzuya toxunmaq istəmirik. Sadəcə Kərim bir dost olaraq Xəzər televiziyasını seçdi, öz istəyi oldu və istədi ki, burada açıqlama olsun. İncə Səhər kollektivi də qəbul etdik təbii ki. Kərimin açıqlamalarını dinləyəcəyik. Onun da, yəni bir tərəfli yanaşmaq olmaz münasibətdə deyə onun da fikirləri var. Tamaşaçılar bir baxsın, izləsin o sujeti. Amma ondan öncə mən Damlanı yola salmaq istəyirəm. Gözəlim, mama səni gözləyir. Sizi yola salırıq. Yenə bizə qonaq gəl. Yaxşı. Yeni-yeni işlərinlə. Balsan, şirinsən, şəkərsən. Həyatında sənə uğurlar arzulayırıq. Buyur əzizim, yola salaq Damlanı getsin. Gəl buradan, qapımızdan. Bəli, biz hal-hazırda əməkdar artist Mətanət İskəndərlinin evinə gəlmişik. Uşaqları silah kimi istifadə edir, ayıb olsun. İminli qapını gözləyir ki, açılsın, bu da basqın eləsin evi. Mətanət İskəndərlinin ailəsi deyil. Anabızın adı hallanmasın. Hallanmasın. Güyən mənə böhtən atır ki, mən həmən günü Tuncaya şiddət göstərmişəm, vurmuşam, döymüşəm. 5 dənə şahid var. Mən buna bir xəbərdarlıq, iki xəbərdarlıq. Siz mədim, mən yenə məliyəm, mən özüm utanıram ki, mən heç vaxt mən polislə falanla mənim işim olmayıb. Amma görürəm ki, insan məcbur olanda nəyəsə əl atır. Xəzər televiziyasında verdiyim bu müsahibə ilk və son olsun. Bəli, biz hal-hazırda əməkdar artist Mətanət İskəndərlinin evinə gəlmişik. Oğlu Kərim son paylaşılan video ilə bağlı ilk və son açıqlamasını verəcək. Ailə qurmuşam. Mənim yeni oğlum dünyaya gəlib. 3 övladım və 1 övladım. 4 övladım. Yeni doğmuş övladımdan belə deyə də... Bacı qardaş. Bəli. Qabağac-qardaş münasibəti çox sıx əlaqədə olsun, mehribancılıq olsun. Siz bilirsiniz də, mənim də öz qardaşım var. Amma ata bir, ana ayrıdır. Biz ona çox mehribanıq. Mən bu dəqiqə ona zəng vururam Hüseynə. Hüseyn qaça-qaça gələcək mənə. Bir dərdim mən şərik olmağa. Belə görmüşəm də, yəni, 4 uşaq, yoldaşım, ev problemi, məktəb problemi, təhsil problemi. Siz bilirsiniz, mən çatdıra bilmirəm. Amma bunun anası nə edir? Bütün gün özünü reklam eləyir. O utanmır ki, onun 14 yaşında oğlu, sən bunu niyə görə çəkib qoyursan? Mənim yoxluğumdan istifadə edirsən. Mən evdən çıxan kimi o dərhal gəlib bu hərəkət eləyib. Kərim, əslində sizin bu boşanma söhbətindən sonra bəli, bəzən ara sıra qalmaqallar oldu. Bir müddətdir ki, sakitçilik idi. Amma sonra yenə o videoyla hər şey yenidən, belə deyək ki, qaynadı. Yoldaşım mənə zəng vurdu ki, sən yoldaşın gəlib qapıya, deyə qapını açın. Onda mənim Tuncay ora gəlməmişdi hələ. Videoda düşür. Birinci bu daxil o gəlib. Qapını döyüb. Açın qapını. Küvayədən qapı dadı var. Küvayədən qapı dadı var. Küvayədən qapı dadı var. Nə oldu əvvəllər sən Mətanət xan bu evdə, basit dəvət elədim evdə qalanda, zəni vururdun yarım saat, bir saat qabaq. Uşaqlara deyirdin ki, hazırlaşın dalğıca gələm, aşağı düşdüsünlər ona. Ədəb ərkə onunla gərdin də parudun. İndi nə oldu mən təzə evə köçmüşəm. Sənin gözün götürmür məni. Xalama demişəm ki, hələ qapını açma. Mən aşağıdaydım, 5 dəqiqəli məsafədəydim. Aşağıda dükandaydım. Dedim ki, qalxıram. Gəl uşaqların evində qalır, hələ bir orada zakon da qoyur. Görək bunun axırı nə olacaq? Uşaq məşqi getməlidir, qalıb qapıda. Tuncay dərsdən qalıb, gəlib qapıda qalır. Mən gələnə kimi uşaq dərsdən gələr, uşaq qapını döyər, anası da arxasında. Bu da mənim yoldaşım xala deyib ki, Tuncay,
mamanı yola sal, mən sənə narahat olmada gəl evə. Bu xanımın yəni, onu görmək məcburiyyətində deyil. Yəni hansı qadın bunu dözər? O gözləyirdi ki, qapı açılsın. Siz görürsüz, əlində, orada məndə kadrlar da var. Əlində kamera, uşaq qapını döyür. Bu, ya sən, sənin bu övladındır. Sən görürsən ki, sənə görə bu qapı açılmır. Sən övladının dalındasan. Niyə görə mənim həyat yollaşımı sən çəkib qoymalısın sosial şəbəkədə? Bəlkə mən xoşlanmıram. Orada uşaq, orada qapıda 5 dəqiqə gözləyib. Mən özüm yaxınlaşanda bu çıxmışdı aradan, yox idi. Yəni, getmişdi. Mən yaxınlaşanda mən biraz Tuncayın üstünə əsəbləşdim. İndi orada ki, deyir, mən əlbəxə olmuşum sənə yalandır, məndə kadrlar var. Tuncaya təmbih eləyirəm ki, sən iki uşaqsan, qapını təpiyinə vurmaq nədir? Sən atonun evidir, sənin evindir, qapını təpiyinə vurmaq nədir? Sən belə mədəniyyət görmüşsən sən. Məlum oldu ki, uşaq, sən demə bunu arxadan çəkirmiş, hiss götürüb bunu buna üstünə qışqırıb ki, məni çəkmə get buradan, anasına deyib. İndi mən çalışacağım ki, bunları məcburam uşaqları biraz bundan uzaq tutum. Qadağay qoyum ki, çünki görürəm bu uşaqlarla münasibəti yaxşı deyil. Nəslində, ətrafında, əmsi olanları, dayısı olanları, qardaşı, fərqi yoxdur. Gəlib gizdin maraqlansınlar ki, Kərim necə yoldaş olub, Kərim necə insandır. Qardaşına demişəm ki, belə bir şeylər qardaşı ilə də münasibəti yoxdur. Qəti şəkildə münasibəti yoxdur. Hamının, bir nəslin. Əlbəttə ki, axsaqqala hörmət yəni, var. Mən onlara demişəm, bəli, dəfələrlə. Necə deyərlər, necə ki, bu bunun ailəsi dağılanda, o öz axsaqqallarına, öz böyüklərinə məhəl qoymadı, hörmət qoymadı. Çünki mən dəfələrlə müraciət eləmişdim. Mənim ailəm dağılır. İstəmirdim mənim ailəm dağılsın. Çünki mən bilirdim, bu bura kimi gəlib çıxacaq. Və o qohumlarına, necə deyərlər, öz axsaqqallarına məhəl qoymadı. Həqiqətən məhəl qoymadı. Yəni, onlar deyirdi, ayrılma, ailəvi dağıtma, amma yenə də dağıtdı. Heç bir məhəl qoymadı onları, dağıtdı ailəsini. Və indi də məhəl qoymur. Onun öz bildiyi kimidir. O ağlını nə gəldi eləyir? And ol Allaha, Rəbbimə and olsun. Mən əminliklə deyə bilərəm ki, onu övlad düşündürmür. Bütün bunlar Kərimin fikirləri idi, danışmaq istədi, fikrini demək istədi, mənim də sözüm var, bir tərəfli olmasın, danışmaq istəyirəm dedi, biz də dinlədik və sizə də təqdim etdik. Can anaya da bir ana olaraq səbir diləyirəm, uğurlar arzuluyuruq. Məncə, insanlar öz aralarında hər şeyə çəki düzən versələr, rahat-rahat oturub, belə böyüklərimizin sözü var, ağıllı başla bir oturub qərar versələr, hər şey gözəl olar. Nəinki bunu bu qədər şişirtmək, abartmaq, sosial şəbəkələrə təqdim etmək yəni ən azından ikisinin arasında və ailələrin arasında çözüləcək bir məsələdir. Allah hər iki tərəfə səbir versin. Bu arada İyidə Parfuma da bir təşəkkür edim. Çünki İyidə Parfum gecə-gündüz kolleksiyası hazırladı. Özəl ətirlər, keyfiyyətli ətirlər təqdim etdi alıcılarına. Ağ tərəf gördüyünüz gündüz ətirləridir, qara tərəf gördüyünüz gecə ətirləridir ki, ev ətirləndirici, avtomobiliniz üçün ətirlər və uşaqlardan tutmuş böyüklərə hər kəsi düşünən yerli brendimiz İyidə Parfum. Eklerlerimiz hazırdı. Hazırlamışım. Yarsın eləmişsin. Yarsın mən eləmişdim. Gəl öldür mən. Qız iş görüb. Qoymayın. Gel dana təriflə dana məni. Yaxşı. Qızımız 50 ayaqlıdır. Sən onlar gələndə sən məni çağırarsın. Yaxşı durmaq üçün. Təşəkkür edirəm mama. Ellərinə sağlıq. Çox gözəl görünür və qızlar yaxınlaşırlar bizim iş heyətinə, mamaya deyirlər ki, xala, mən eləyəndə mənim eklerlərim yatışır, amma sən elədiyin eklerlər belə puf-puf qalıb, qəşək-qəşək qalıb. Mama deyir ki, mənim reseptimlə hazırlasaz, bax, belə gözəl, puf-puf, narıncı, qızılı rəngli gözəl eklerləriniz olacaq. Biz bəzilərinin üzərinə şokolad hazırladıq, tökdük, bəzilərinə şəkər pudrası etdik, çox ləzzətlidir, gözəldir, siz də hazırlayın. Evladlarınız, ailəniz, əzləriniz yesin, nuş olsun. Fidan, telefonu zəhmət olmasa ver. Biz bir görək bizim sorğumuza nə qədər tamaşaçı
Aha. Deməli, biz belə bir sual ünvanladıq Instagram səhifəmizdə. Qadının kişidən çox pul qazanmasına necə baxırsınız? Yaxşı və pis qoy. Sən deyirsən, qadın çox pul qazanmasın kişidən? Qadın kişidən çox pul qazanmasın. Çünki kişi evdə bilinməlidir ki, kişi var. Pis tapışa verməlidir. Və yəni bir şey deyim, kişinin pulu az olub, qadının pulu çox olanda o kişinin evdə sözü keçmir. Bəli, gördüm. Ona görə... Yox, yox, yox. Mən razı deyim. Belə deyim. Onda deyirlər hanım köylü. Nə deyirlər? Hanım köylü deyirlər onda. Hanım köylü, sözlər var ya bunda. Qadın pul qazanmalıdır, öz ayağının üstündə durmalıdır. Amma kişinin pulu daha şirin olur. O ki, sənin ürəyin nə səsində deyirsən, a kişimə, bir az pul ver, onu alım, ər çörək deyə bir şey var. Elə belə bunu, 85 yaş olur. Həyat olur, həyat. Niyə işləm mənim? Onun yaşa nə həyatı? Mən belə deyim də, 26 yaşım var, mənim anam, atam gözümün qabağında. Məsələn, mənim, bizdə tam başqadır hər şey. Kişinin sözü keçməlidir evdə. Kişinin pulu olmayanda gözdən düşür. Qadın nə vaxta kim işləyəcək, kişi saxlayacaq? Elə şey yoxdur. Milyoner kişi, milyar, multimilyarder bir kişi, bir dənə tam kasıb bir xanıma, qıza sevdiyi bir insana hər iş görər. Amma çox-çox nadir halda bir milyoner xanım bir kasıb oğlanı nəsəb çeyir. İndi tərsini olub, qadan qalın, milli tam tərsini. Yaxşı, sağlasan, danışan, çox başqa şeylərə gedirsən. Mən istəyirəm, təqdim edək tamaşaçılarımızın fikrini. Amma nədənsə bilmirəm, bizim çoxluq olaraq fikrimiz odur ki, qadın kişidən çox pul qazanmasa, haradasa bu neytrallığı qoruyub saxlaya bilər də. Çünki bəyə ehtiyacı olmalıdır, ailədə ailə tendensiyası qorunmalıdır. Amma tamaşaçılarımızın 73%-i dəstəkləyir ki, qadın kişidən çox pul qazanmalıdır. 27%-i isə yox. Qazanmamalıdır, deyir. Bizi ilə tam fərqlidir tamaşaçımız. İkisi də qazansın. 100%. İkisi də qazanıb, ailə qalıb insanın tərbiyyəsinə, qalıb insanın psikolojisinə, qalıb insanın necədir o fikrinə, düşüncəsinə. Əgər orada sevgi bağı varsa, hörmət varsa, sənin mənim olmamalı. Mən belə düşünürəm. Elə deyil, elə deyil. Gəlir ki, o itir. Valla itir. O da düzdür. O da var. Çünki bezirsən, nə vaxta kimi kişinin cibinə siqaret pulu qoyasın? Da ilə siqaret pulu vəziyyət qalmaz. Ay qız, bəşdir. Ay kişi. Ay qız, bəşdir. İstəyir onu al. Yox, daha o vəziyyətdə də olmasın. Onun da olsun, amma belə də. Deməli, növbəti sujetimizi təqdim edəcəm. Sujet deyəndə bizə təqdim olunan bir görüntü. Bu yaxınlarda bizə bir görüntü göndərdilər. Və dedilər ki, bu bir toy məclisində baş verib. Toyda kimlər var və nə baş verir? Gözü mən nə getirəmə bilmirəm. Yeşə qalma qala saldınız bizi, ay bu sələfə. Bir kiri görmüsəm. Təqdim edək görüntüləri. Xatırladın Zeynə? Bilmədim orada nə baş verdi. Mən anlamadım. Bax, onu bilməyəsin, nə baş vermişdi, nə olmuşdu? Tunar, görürük orada Tunardır, müğənni. Rahidə var orada toyda. Sən varsan. Hə, salamlaşıram hər birisindən. Mən Tunarın özünə soruşdum ki, nə baş verir? Nə olub yəni? Heç nə, heç nə, heç nə. Yox, yox, heç nə, heç nə. Bu geç çəkilib biraz. Vəziyyət belə olub ki, yəni bu toyda yaxın insanlar olub, bizə məlumat ötürən insanlar həmin, yəni bilirsiniz də, indi bu sosial şəbəkə dövrü olduğunu ki, hamında telefonu olduğuna görə, yəni o insan bunu sosial şəbəkədə paylaşmayıb və dedi ki, belə bir hadisə baş verdi. Biz dedik, bildiyimiz qədəri ilə sənət dostusuz və Zeynəbin heç kimlə bildiyim qədəri ilə sözlü söhbət problemi olan insan deyil. Çünki sakitcə mən özüm dəfələrlə məclislərdən, sakitcə işini görür, çıxır, gedir. Yəni, indi bəllidir, xanımlarla bir başqa münasibət, bəylərlə bir başqa münasibət. Eyni zamanda bir hörmətsizlik. Hər kəsində saygı duyuram, hər kəsində salamlaşıram. Bir-bir, məsəl üçün, musiqiçilərlə əl görüşüb salamlaşmasam da,
Mən hər birisinin diqqət məqsədində salamını verəm və baş əyirəm. Çünki bu siz nəyə görə? Çünki mən də eyni biz səhnəni bölüşürük. Mən gedim bir-bir necə öpüm görüşüm. Yox, təbii ki, buna ehtiyac yoxdur. Hər birisinə belə salam verirəm. O, ola bilər ki, Tunarın deyəsən, o... Mənə də elə bir təqdim elədilər ki, istəyirsən təqdim eləmədilər. Amma belə olub, sənə görə olub problem, səninlə olub, sən xəbərin olmayıb ki, Tunar hissəni burada stəkan qırıb, stəkanın qırıntıları belə yerdə var. Yox, boş-boş şeydir. Yox, onu şişirdilər, heç kim stəkan qırmayıb, çünki stəkan qırılası məclis deyildi ora. Yox, stəkan qırıntısı var yerdə, görüntüdə var. O düşüb ola bilər, məndən qabaq qırılıb. Heç kim o məclisdə stəkan qıra bilməzdi. Çünki ora hamı da bilir kim məclis idi, necə məclis idi, çox da normal məclis idi və orada stakan qırılası bir şey ola bilməzdi axı. Səndən qabaq. Mən belə salam vermişəmsə, belə hər kəsə, obşu salam vermişəmsə, o deyəsən ona görə mənə elə gəlir ki, elə bir şey oldu. Yəni ayrıca gəlib salamlaşmadığına görə eləyib. Ayrıca gəlib salamlaşmadım və həmin anda mən musiqi ilə girirəm içəri. Və musiqi də başlayan kimi oxunuş gedir, mən orada yarım saat öpüşüm, mahnım da qutarsın. Peki, nəyə lazım? Gittim hamıyla bir öpüş görüş, nəyə var? Yəni, bu məclisdir. Mən necə edim, cəmat məni gözləyir. Mən hələ gözləyin, siz bir dəqiqə zəhmət olmasa, qoy, mən öpüşüm, siz sonra mahnımı oxuyaram. Bu da düzgün deyil axı. Və bu şey deyəsən, nəysə, əgər incikliyə səbəb olub, yəni mən... Orada biraz ciddi əsəb görüntüsü var və Rahidə yaxınlaşır, orada belə də yatıb elək ki, sakitləş belə falan, o da əli ilə belə eləyir, görüntüdə var, sonra daha yaxşı baxarsan. Başqa mövzuya ola bilər, nəysə, yəqinində əsəb olubmu, nəysə olubsa, yəni mən əslində biz tamam illərdir biz Tunarla tanışıq, biz çox vaxt telefonda da danışmışıq. İndi münasibətiniz normal mı danışırsınız mı? Yəni heç rastlaşmamışam da danışıq. Ondan sonra heç rastlaşmamışam. Mən görsəm yenə salamımı verəcəm, bax belə. Çünki mən hər kişini görüb, mən üzündən öpən vəziyyətdə də deyiləm. Nəyə görə? Çünki olmaz. Ehtiyac yox. Hə, yəni hər kişi ilə şov biznesdə ilə kimi gördüm, salam mı? Salam mı? Olmazıq. Salamı da verə bilərsən. Məsəl üçün, əli ilə mənə münasibətim xoşdursa, mən əli ilə əldə görüşə bilərəm. Bu demək deyil ki, mən, maşallah, görün burada nə qədər musiqiçilərimiz var. Mən onlara sayğı məqsədi ilə belə salam verdim və baş da əydim belə qarşılarında. Hələ sonra bir də yaxınlaşırsan masaya. Ki, nə olub deyirəm. Nə olub deyirsən. Onda nə dedi sənə, bəs hatırlayırsan. Çünki mən heç vaxt tərbiyəsizlik etmərəm və elə bir insan da deyiləm. Bəli, mənə qarşı kimsə tərbiyəsizlik edərsə, birinci səbəbin soruşaram. Əgər görərəm ki, səbəbi... Təbii ki, araşdırmaq lazımdır, nə baş verib, niyə belə səni? Ki, nə olub, bax, orada mən ona görə, heç mənim yadımdan çıxıb, o, maşallah, halal olsun, valla kimsə çəkən, çox gözəl işini bilir. Mən o məqsədlə görürəm ki, orada nəsə var. Çünki hələ musiqiçi də arxada deyəsən, dedi ki, güya öz aləmində, sən musiqiçisənsə, sən birincisi oxuyan musiqiçi müğənni arasında fərq qoymamalısan, musiqiçisən. Toya getmişəm, bu filankəs müğənni məsəl üçün oxuşda mən ifa etmirəm burada. Xeyr, elə bir şey yoxdur. Var, çox yaşanır. Elə bir şey yoxdur. Mən arxada elə bir şey eşitdim və o mənə xoş olmadı. Sən oxuyursan deyənə musiqiçi dedi, mən ifa eləməyəcəm. Güya, deyib ki, ifa etməyəcəm, amma sənə görə ifa edirəm. Güya, belə bir şey oldu. Kimə deyib sənə görə? İstəyirsən durum, güya, Tunara deyib. Deməli, ciddi sənə görə. Sən də işitmirsən, deməli, Zeynəbin prodüsorudur, Elvin bəy, o da deyir ki, musiqiçi hətta deyib ki, Tunar bəyə dedi, hə? Hə, mən bunun üçün ifa eləmək istəmirəm, əgər sən istəyirsənsə, mən durum buradan və Elvin deyir, mən dedim ki, dur. Amma oturdu axıra qədər. Yəni, heç kimin ixtiyarı yoxdur ki, mənim istəyir... Toy məclisi çağırıb məni, sən də bura musiqiçi görülmüsən, sənin aslında orada olmaq. Mən sadəcə kimdənsə, hansısa sənət dostumuzdan küsül ola bilərik. İncikli ola bilərik. Və mən də incikli olan sənət dostumdan heç vaxt oxumaram. Bunu deyirəm, amma bu o demək deyil ki, mən gedim o incikli olduğum sənət dostumu efirdə gör, eyni toyda görüm, deyim ki, O bu toydadırsa, mən oxumuram bu toyda. Nə əlaqəsi var? Səhnədə bildirmək olmaz. Əlbəttə ki, sən toy yiyənsin, hörmətsizlik edirsən və sən işi və hörmətsizlik edirsən. Mən ifa edirəm, tamam, o sonra ifa etsin. O ifa edir, tamam, sonra mən ifa edirəm. Çünki, amma eyni səhnədə olmaz. Və yox, sənin xoşun gəlməyən müğənni buradadırsa, istəyirsən, mən ifa etməyim. O, biraz toy yiyəsinə də hörmətsizlikdir, müğənniyə də hörmətsizlikdir. Sən heç vaxt musiqiçi olaraq... Amma deməli, sən də bilirdin ki, səninlə bağlı nəsə var ki, musiqiçi də qalxmaq istəyir. Orada gördüm mən, mən bilmirdim. Gördüm, Elvin deyir ki, belə-belə eləyir.
Mən də belə Elvinə dedim ki, nə olub yəni belə? Biz işarələrlə anlayırıq da orada səhnədə bir-birimizdə. Ay, sonra dedim, Elvin, nə olub? Belə eləyirəm ki, nə olub belə? Mən salam verdim. Çünki mən yenə orada tutmadım nə olub. Tunarın yenə üzündən bilmədim mən. Çünki mahnı başladı deyə, mən artıq mahnı ilə girdim içəri. Bəlkə nə bilim, mahnı ilə içəri gəlməyim, bəlkə nəsə öz aləmində xətrinə mi dəyib? Yəni orada... Yəqin ki, bəlkə oynaya-oynaya girməliydim, o da ola bilər, nə bilim, valla. Mahnı ilə girirdi. Yəni, belə bir şey olur. Sonra biz giririk də içəri, həmişə. Hədə, yəni bu da elə bir məclis idi ki, çox yaxşı insanların, hörmətli insanların məclisi idi. Yəni orada heç kim, heç kimə saygısızlıq etməz. Mən düşünürəm ki, məclislər hər biri gözəl və özəldir. Biz orada işləyirik, işimizə gedirik. Təbii, heç kim incimətsin. Sənətçiyə, sənətçiyə o qədər səliqəli məclisdir ki, yəni sənətçiyə nə hörmətsizlik etməzlər, nə musiqiçiyə hörmətsizlik etməzlər və elə hörmətli insanlar, özünə dəyər verən insanların məclisində elə bir musiqiçi elə bir hərəkət etməyi, ev yəlsi elə bir hərəkət etmirsə, sən kimsən edəsən elə bir hərəkət və mən yenə aldırış eləmədim sayğı mənasında, çünki tunlardan biz çoxdan danışıq deyə, yaxınlaşdım ki, nə olub, niyə mənə sifət edirsən, yəni nə olub, heç nə belə belədir, heç nə belə. Görünür görüntüdə. Bu qədər. Bunun da açıqlamasını belə aldıq Zeynəb Həsəndən. Vaxtımız tamamlanır. Amma anamın çox gözəl bir sözü var. Deyir ki, toy da Allah uzaq eləsin, amma həyatımızın ayrılmayan bir hissəsidir. Üzlənirək yas da elə bir yerdir ki, ora dost da gedir, düşmən də gedir. Yolu düz olan da gedir, yolu əyri olan da gedir. Ən əsası odur ki, insan öz-özlüyündə bilsin ki, mən kiməm, necə bir insanam və hansı əqidənin sahibiyəm. Hər zaman sevin, sevilin. Necə ki, bizdə sevgi əsasdır, sizdə də elə olsun. Sevirik sizi.